bizə deyilir ki, bucaq ADB ilə bucaq ADC oxşardır. Gəlin bunu göstərək. Deməli, bucaq ADB ilə hansı ki o bu bucaqdır. Bizə deyilir ki, o bucaq ADC-nə oxşardır. ADC bucağı da budur. Həmçinin deyilir ki, bucaq BAD hansı ki bu bucaqdır. Bura 2 qövs çəkəcəyəm ki, onları fərqləndirə bilək. Deməli, bucaq BAD ilə bucaq CAD oxşardır. Deməli, CAD bucağı da budur. İspat edin ki, üçbucaq BAD ilə, hansı ki, bu sağdakı üçbucaqdır, üçbucaq CAD oxşardır. Bu sağdakı üçbucaqdır. Həmçinin bura da verilənlərə də baxaq. Bucaq BAD ilə bucaq CAD oxşardır. Bu artıq bizə məlumdur. Həmçinin deyilir ki, bucaq ADB ilə bucaq ADC oxşardır. Artıq verilənlərlə tanış olduq. İndi gəlin oxşarlığını isbat edək. Bu fiqura baxan kimi aydın olur ki, bu tərəf hər iki üçbucaqda var. Bu ona görə faydalıdır ki, AD tərəfi hər iki üçbucaqda var. Elə isə gəlin bunu qeyd edək. Bunu yazacağam. Bu həqiqətən də faydalı bir məlumatdır. Çünki bu tərəf hər iki üçbucaqda var. Elə isə yaza bilərik ki, AD tərəfi AD tərəfinə oxşardır. Çünki bu refleksiv xüsusiyyətdir. Bu bir dəyərin özünə bərabər olması deməkdir. Deməli burada refleksiv xüsusiyyət seçirik. Amma bu oxşarlığı əldə olan məlumatlarla yenə də isbat edə bilərik. Belə ki, sondakı üçbucağın sağdakı üçbucağa oxşar olması üçün bizim uyğun bucağımız, uyğun tərəfimiz var və bir uyğun bucağımız var. Və bu bu bucaq, bu tərəf və bu bucağa oxşardır. Biz bunu əvvəlki videolardan bilirik. Bu bucaq, tərəf, bucaq əlamətidir. Əgər 2-3 bucağın bir tərəfi və onun söykənən 2 bucağı uyğun dursa, o zaman bu 2-3 bucaq oxşar üçbucaqlardır. Bu üçbucaq oxşarlığının əsas əlamətlərindən biridir. Beləliklə, gəlin bunu yazaq. Yaza bilərik ki, üçbucaq BAD oxşardır. Burada üçbucaqları adlandırarkən diqqətli olmalıyıq. B tərəfinə uyğun olan təpə nöqtəsi Cdir. Elə isə CAD. Bu bucaq tərəf bucaq əlamətinə görədir. Elə isə gəlin bucaq tərəf bucaq əlamətini seçək. Budur. Düşünürəm ki, bitirdik. Gəlin yoxlayaq. Bu qədər.